Hörmətli dostlar, bu gün mən sizə Dövlət İmtahan Mərkəzi 2019 fizika test toplusundan elektrik tutumu, elektrik sahəsinin enerjisinə aid bir neçə məsələlərlə tanış edəcəm. Məsələnin birinci şərti belədir. Sabit gərginlik mənbəyinə qoşulmuş kondensatorun lövhələr arasında dielektrik uzunluğu epsilon bərabər 2 olan dielektrik doldurduqda kondensatorun yükü və könəklər arasında gərginlik necə dəyişir? Məlumdur ki, müstəvi kondensatorun tutumu demək C bərabər epsilon 0 epsilon S bölünsün D'dir. Burada kondensatorun tutumu üçün demək 2 hal üçün burada düstur yazılıb. Burada birinci bu C0 yəni kondensatorun lövhələr arasında deməli dielektrik kimi bu hava olan hal üçündür. Yəni havana dielektrik uzunluğu vahiddir. Ona görə burada bu nəzərə alınmayıb. Digər halda isə kondensatorun lövhələr arasında deməli dielektrik uzunluğu epsilon bölü 2 olan dielektrik doldurulan, yəni dielektrik olan hal üçündür bu. C bərabərdir epsilon 0 epsilon S bölünsün D. Məlum ki, kondensatorun tutumu deməli C bərabər Q bölünsün O. Oradan Q-nu tapanda Q bərabərdir C U. Yəni burada C kondensatorun tutumu, U isə kondensatorun lövhələr arasında gərginlikdir. Əgər biz bu düsturu deməli 2 hal üçün yazırıq burada. Bir kondensatorun lövhələr arasında, yəni dielektrik kimi hava olan hal üçün, hansı ki havanın dielektrik uzunluğu vahiddir və bir də dielektrik uzunluğu deməli 2 olan hal üçün yazılıb. Sonra bu iki düsturu müqayisə edəndə görürük ki, kondensatorun lövhələri arasında deməli lövhələr arasında dielektrik uzunluğu 2 olan dielektrik doldurduqda onun həmin kondensatorun yükü 2 dəfə artır. Amma isə gərginlik isə sabitdir. Çünki məsələn şərtində deyilir ki, kondensator sabit gərginlik mənbəyinə qoşulub. Ona görə də burada gərginlik sabit. Deməli cavab belə olur ki, yük 2 dəfə artır, gərginlik isə sabit olaraq qalır. Digər məsələ belə sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatorun lövhələr arasında məsafəni 1,2 dəfə azaltdı. Kondensatorun elektrik sahəsinin enerji sıxlığı necə dəyişir? Deməli burada verilir yazılır, gərginlik sabitdir. Lövhələr isə məsafəni 1,2 dəfə azaldırıb və soruşur enerji sıxlığı necə dəyişir? Ümumiyyətlə müstəvi kondensatorun enerji düsturunu deməli biz o vaxt W bərabər C U kvadratı belə iki şəkildə istifadə edirik ki, yəni kondensator sabit gərginlik mənbəyinə qoşulur. Buradan C-nin yerinə bizə müstəvi kondensatorun tutum düsturunu burada nəzərə alırıq. Sonra kəsim sürət və məxrəcini deməli burada D-yə vururuq. Sonra burada S vuraq D həcmdir. Yəni bu kondensatorun lövhələr arasında məlum ki, yəni elektrik sahəsi toplanır. Elektrik sahəsinin molekulduq həcm. Yəni orada S vuraq D-nin yerinə V yazılıb. Sonra bərabərin hər tərəfini biz V-yə böləndə burada buna deyilir enerji sıxılığı. Ümumiyyətlə bayaq dediyimiz kimi yəni elektrik sahəsi kondensatorun lövhələr arasında toplanır və elektrik sahəsinin fəzada paylanmasını xarakterizə etmək üçün enerji sıxlığı deyilən bir anlayışdan istifadə olunur. Enerji sıxlığı, yəni elektrik sahəsinin enerjisinin həcmə nisbətidir. Buna deyilir enerji sıxlığı. Və buradan tapırıq enerji sıxlığı, belə bir düsturlə ifadə olunur. Amma bu enerji sıxlığını, deməli, sahə intensivliyi də ifadə etmək olar. Çünki bir də sahə intensivliyi ilə gərginlik arasında belə bir əlaqə var. Buradan onu tapanda Y burasını D alınır. Gətirib burada yazanda alınır. Epsilon 0, epsilon Y'nin kvadratı bölə 2. Sadəcə mən bunu əlavə üçün burada deyirəm. Yəni ola bilər məsələ həllində, yəni bu düsturdan da istifadə etmək lazım gəlsin. Amma biz burada bu bir bərabərlik var. Bunu 2 hal üçün yazırıq. 2 hal üçün yazırıq. Yəni bir lövhələrsin məsafə D1 olan hal üçün, bir də lövhələrsin məsafə D2 olan hal üçün yazıb. Sonra bunları tərə-tərə bölürük. Görürük ki, burada enerji sıxlığı deməli 1,144 dəfə artır. Yəni düsturdan da görünür ki, enerji sıxlığı lövhələr arasında məsafə ilə tərs mütənasibdir. Lövhələr isə deməli məsafəni azaldanda deməli həmin məsafənin kvadratına mütənasib enerji sıxlığı artır. Digər məsələsə belədir. Yükləndikdən sonra cərəyan mənbəyindən ayrılmış müstəvi kondensatorun lövhələr arasında məsafəni 2 dəfə artırdıqda ondakı gərginlik necə dəyişər?
Löfren sahesi sabittir. Mesela verilir burada mesela is ve konstant Löfren mesafe 2 defa artır. Kondensatör yüklendikten sonra eğer CR membran ayrılırsa yani bu diyen çünkü burada kondensatör yükü sabit olur, konstanttır. Eğer biz kondensatör tutum düsturunu yazıp buradan gerginliği tapsa sonra burada da yine de müsavi kondensatör tutum düsturunu burada C'nin yerine eğer biz epsilon 0, epsilon s böyle diye yazsa bunda da böyle bir ifade alınır. Sonra bu beraberliği de 2 halsun yazıp TRTB bölümünde görürük ki kondensatör löfler arasında gerginliği 2 defa artır. Düsturdan da burada görünür ki yani kondensatör löfler arasında gerginlik löfler arasında mesafe ile düz mutanası. Yani löfler arasında mesafe artırdıca gerginlik de hemen mesafe uygun olarak artır. Demek U2 beraber 2 U1. Diğer ise meselesi belirdi. Yüklendikten sonra sabit gerginlik membranından ayrılmış müstavi kondensatörün elektrik sahasının en iyi sıklığının löfler arasında mesafeden asılı grafiği nicedir. Burada bir S beraber konstant yani löflerin setin sahası sabittir. Yine de biz yüklendikten sonra sabit gerginlik membranından ayrılmış kondensatörün en iyi üstünü bizim bilirken W çok var böyle 2C üstünden istinad edirik. Burada C'nin yerine müstavi kondensatörün tutum düsturunu yazılıb. Sonra burada yine de kesim sürətinin məhrəzini burada S'e vuranda demek yukarıda kesim sürətində S vuralı diye biz de onun yerine V yazılıb. Ve sonra beraberliğin her tarafını V'ye bölende burada bayağı dediğimiz kimi ona enerji sıkılığı deyilir. Yani kondensatörün enerjisi bölünsün o elektrik sahasının toplandığı həcm. Ona enerji sıkılığı deyilir. Düsturdan görüldüğü kimi enerji sıkılığı burada demek enerji bu düsturda kondensatör löfler arasında mesafe iştirak etmir. Yani bu diyen söyleyeyim enerji sıkılığı demek bak hansı ki kondensatör yüklenip sonra sabit gerginlik membranından ayrılıp yani bu hal için enerji sıkılığı löfler arasında mesafeden asılı değil. Ona göre de enerji sıkılığının löfler arasında mesafenin asılı grafiği bu gördüğünüz şekilde olacak. Yani değişmir. Paralel löfler mesafe asılı paralel hat olur. Bu kadar.